bundan sonra metroda Bakı kartla yanaşı QR biletlerden de istifadə etmək mümkün olacaq. Bakı metropoliteni QR ödəniş solunun tətbiqinə başlayıb. Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Bəxtiyar Məmmədov deyir ki, ilin sonuna kimi tətbiq metronun 90% stansiyasında istifadədə olacaq. Sərnişin Bakı kart mobil tətbiqində QR bileti yaratmalı və turniketə yaxınlaşdırmalıdır. Bu üsulla da gediş haqqı 40 qəpikdir. Bəxtiyar Məmmədovun sözlərinə görə hazırda bu sistem 2 stansiyada fəaliyyət göstərir. Bunlar Xocasən və 8 noyabrdır. Digər stansiyalarda isə bəzi turniketlərdə lazımi avadanlıqlar quraşdırılıb və texniki məsələlər tamamlanmaq üzrədir. QR bilet yalnız bir gediş üçün etibarlı olacaq. Sərnişinlər qarşılaşdıqları çətinliklərlə bağlı Ulduz 4343 və ya 141 çağrı mərkəzlərinə müraciət edə bilərlər.